Bugün Siyazan rayonunda yerleşen məktəblərdən birində şagirdlər arasında bıçaqlanma hadisəsi baş verməsi ilə bağlı xəbər yayıldı. 9-cu sinif şagirdi ilə 10-cu sinif şagirdi arasında əvvəlcə mübahisə düşüb, sonra onlardan biri üstündə gəzdirdiyi bıçaqla digərinə xəsarət yetirib. Təəssüflər olsun ki, son vaxtlar məktəblərlə bağlı bu cür xoşa gəlməz hallar tez-tez yaşanır. Çox uzağa getməyə elə 10 gün öncə Bakıda özünü binadan atan məktəbli kızın hayatını itirmesi veya 2 ay önce paytaxtda məktəblilər arasında kütləvi davanın olması bunun bariz nümunəsidir. Maraqlıdır, təhsil ocağı, onlarla pedagogun, uşaqların psixologiyası ilə birbaşa maraqlanan psixologların olduğu bir məkanda nə üçün bu cür agresiv hallar yaşanır sıradakı sürətdə. Hazırda Bakı Şəhər Təhsil İdarəsinin tabeliyində olan ümumi təhsil məktəblərində 267 psixoloq çalışır. Yeri gəlmişkən elə bu gündə daha 220 namizəd bu vəzifəyə qəbul üzrə elan edilmiş müsabiqənin müsahibi mərhələsini uğurla başa vuraraq işə qəbul hüququ qazanıb. Bəs görəsən ümumiyyətlə şagirdlər məktəblərində çalışan psixoloqların fəaliyyətindən yararlana bilirmi? Balaca siniflərdə olanda maraqlanırdılar. Somatik verirlər. Oradan belə öz suallar falan olacaq, biz de onu cavablayırıq. Ancaq problem olanda gəlir, maraqlanır. Mən şahid olmamışam, ama bəlkə də yəni danışıbdır da, yəni mən görməmişam ancaq. Bizdə olduğunu bilirəm, prosto yəni heç kimlə danışdığınız zaman, yəni ümumiyyətlə məktəbi görməmişəm. Məktəblərdə 1000-dən yuxarı, hətta 3000, 4000 şagirdə olan təhsil ocaqları var və bu zaman bir şəxsin hər bir şagirdi davamlı müşahidə etməsi, onun psixoloji problemini, daxili sarsıntısını həmən an ortaya çıxarması təəssüf ki, fiziki cəhətdən biraz mümkünsüzdür. Psixoloq Elnurə Təhmazlı deyir ki, şagirdlərlə məşğul olmağın digər metodları da var. Bu anket soruğu ola bilər, müəyyən psixoloji test ola bilər və bu siniflər üzrə qrup şəklində aparılır. Təbii ki, o anketlərin nəticəsi, interpretasiyası aparılır, analizi aparılır və bu zaman kənara çıxmalar olursa, mütləq şəkildə bunlar qeyd edilir. Ehtiyacı varsa, valideyn məktəbə dəvət olunur, bu problemlə bağlı məlumatlandırılır. Nazirlər Kabinetinin qərarına əsasən ümumi təhsil müəssisələri üçün şagird sayı 1000-ə dəy olduqda 1, 1000-dən 3000-ə dəy olduqda 2, 3000-dən çox olduqda isə 3 psixoloq ştatı müəyyən edilsə də, təhsil eksperti Kamran Əsədov orta ümumi təhsil müəssisələrində psixoloq ştatının yetərli olmadığını düşünür. Dünya təcrübəsinə görə mütləq şəkildə ibtidai siniflərlə ayrı psixoloq işləməlidir. Qız şagirdlərinin ayrı psixoloq, oğlan şagirdlərinin ayrı psixoloq işləməlidir. Çünki bir çox hallarda bizim orta təhsil məktəblərimizdə şagirdlər oğlan psixoloquna və ya da qız psixoloqa cins olaraq müraciət eləmirlər. Bu da üçün nəticədə aqressiv halları çoxaldır. Kamran Əsədovun sözlərinə görə məktəblərdə psixoloq saatının, xüsusi otaqların, vəsaitlərin olmaması da bu sahənin inkişafına əngəl yaradır. Təhsil ekspertinin sözlərinə görə orta məktəb psixoloqları ayda bir neçə dəfə şagirdlərlə fərdi olaraq görüşməli, psixoloji testlər həyata keçirməlidir. Ekspert bildirdi ki, məktəb psixoloqlarının şagirdləri hansı istiqamətə yönləndirməsi gələcəkdə uşaqların ailə və cəmiyyətdə baş verən hadisələrə necə reaksiya vermələrini müəyyənləşdirir. Nərgiz Elmanqızı, Namiq Ağayev, Space Xəbər.